Türkiye, Suriyanın Hələb şəhəri ərazisində Karakozak kəndindəki Süleyman Şah türbəsində xidmət edən əsgərlərinin təhliyəsi üçün əməliyyat keçirib. Türkiye Silahlı Qüvvələrinin keçirdiyi əməliyyat nəticəsində Süleyman Şahın nəşinin qalıqları və Süleyman Şah Fəhri Mühafizə Alayının əsgərləri Türkiyəyə gətirilib. Məlumatda qeyd edilir ki, Süleyman Şahın cəsədlərinin qalıqları Suriyanın Türkiyə ilə sərhədinə 200 metr məsafədə olan Eşmə bölgəsində mühafizə ediləcək. Ötən gecə Türkiyə əsgərləri Suriyanın Eşmə bölgəsini nəzarət altına alıb və həmin ərazidə Türkiyə bayrağını qaldırıb. Türkiyənin baş naziri Əhməd Davudoğlu qeyd edib ki, türbədən götürülmüş mənəvi əmanət dini törənlə bir neçə günlük Türkiyədə mühafizə ediləcək. Daha sonra isə Süleyman Şahın nəşinin qalıqları Suriyanın Eşmə bölgəsində Türk əsgərləri nəzarətində olan ərazidə dəfn ediləcək.